Son günlərdə sosial şəbəkələrdə dövlət tərəfindən az təminatlı ailələrə verilən 190 manatın bir qisminin də post işçiləri tərəfindən mənimsənildiyi bildirilir. Belə ki, post işçiləri heç bir səbəb olmadan az təminatlı ailələrdən bir manat istəyir. Bunun xidmət haqqı mı, yoxsa sədəqə olduğu isə bilinmir. Elə bu səbəbdən də izləyicilər tərəfindən şikayətlərini necə və hara edəcəkləri ilə bağlı kanalımıza bir çox suallar gəlir. İlk öncə onu qeyd edək ki, post rabitəsi xidmətlərinin göstərilməsi qaydalarına uyğun olaraq, öhdəliklər icra olunmadıqda və ya qismən icra olunduqda, post rabitəsi xidmətlərinin istifadəçisi post rabitəsi operatoruna qarşı şikayət etmək hüququna malikdir. Daxili post göndərişləri və pul köçürmələrinə dair şikayətlərinizi post rabitəsi operatoru tərəfindən baxılmalı və qeydə alındığı gündən 15 iş günü ərzində beynəlxalq post göndərişləri, pul köçürmələri ilə bağlı iradlar isə Ümumdünya Post İttifaqı haqları və iki tərəfli müqavilələrlə nəzərdə tutulan qaydada və müddətdə qəbul edilir. 3 ay ərzində baxılaraq istifadəçiyə yazılı məlumat verilir. Şikayətiniz olduğu zamansa Azərpost MMC-nin Facebook sosial şəbəkəsindəki səhifəsinə və ya 24 saat fəaliyyətdə olan 169 çağrı mərkəzinə zəng edərək məlumat verə bilərsiniz.